Arsenía. Oh yeah, amigos. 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 Woo, Gucci gang. Olsun. Salamlayırıq hər birinizi, xoş gördük sizləri, bax elə bu gözəl məkanda. Bildiyiniz kimi bu günlərin bax elə bu gözəl məkanın açılışıdır. Hələ ki danışmıram, bir alqışlayın əhval ruhiyyəmizi görürsünüz. Və gelirik elə bu məkanımızın lentini kəsməyə, ondan sonra hər kəsi zala dəvət edeyim. Bax elə bugünkü günümüzü açıq elan edəcəyik. Hər birinizə dostlarla hazırlayın. Siz yumurtalı almışlarsanız biz seviniriz. Sizin sesiniz gerçekten vuruldu. Daha da gürültülü. Ben istəyərkən lentini Tələsmə, tələsmə, tələsmə. Hələ ki tələsməyin. Çok heyecanlıyım, evet. Xeyirli uğurlu olsun inşallah diyeyim hər birinizə. Oh yeah. Hoş geldiniz hamınız. Hoş geldiniz. Her birinizden gelen kazanlar mübarek olsun. Gürültülü alkışla. Bak bu özelliği yaklaşımlarımızı bugünkü günde hayal edildi. Buluşumuzun bunların etrafına. Ona göre ki yapımı sizden bir söz alan. Teşekkür ederim. Ben isterdim ki, ben inanıram, sevincinizin həddi hududu yoktu. Ama hər birinizdən qonaqlarınızı, bugünlük qonaqlarınızı, yəqin sabahdan şu tələbələr olacaq. Çoxsu tələbədir, mən belə başa düşürəm. İstərdim salamlayasınız və elə bugünkü günümüzü açıq elan eləyək. Buyur. Əvvəla hər kəs salamlayıram. Bütün dostları, tanışları. Var olun ki gəldiniz, həqiqətən bizi tək qoymadınız. Çox sağ olun, Allah razı olsun. Gəlin ayaqlarınız var olsun. İndi ötürüm. Mən də hər kəs salamlayıram. Hər kəs xoş gəlib, səfa gətirib. İnşallah zalımız xeyirli düşərli olar hər kəsə, bizə. Çox sağ olun yenə gəldiyiniz üçün. Təşəkkür edirəm. Gəlin ayaqlarınız var olsun. Herkes hoş geldin. Allah razı olsun. Allah sizi var eylesin. Yalnız demek istiyorum. Əvvəla hamınızı salamlayıram. Gələn dostlara, tanışlara, hamınıza çox sağ olun. Minnətdaram hamınıza. Biz teşekkür ederiz. Bakın dostlar, neçə gündür ki, bax bu gördüyünüz rəqqas dostlarımız, hələ ki adlar çəkməyəcəm, qrup adları, inşallah ki onu da yaradacağıq, amma elə rəqqas dostlarımız, bax bu gözəl məkanı açmaq üçün çox əziyyət çəkiblər. Həqiqətən də hiss elədiksə, əgər danışıqlarından da o həyəcan birbaşa mikrofon önünə çıxır. Mən indi sizdən rica eləyəcəm, bilirəm maşallah hamı çəkib, amma elə bir alqışlayın ki, onlar indi rəqs eləyəcək, ha, bir üç dəqiqədən sonra. O alqışlara gəlsinlər. Eşq olsun hər birinizə. Nə istərdim ki, bax, beləcənə o tərəfə sıxlaşaq, buranı boşaldaq. Rica edirəm hamıdan. Rəqqasları Çox çox zəhmət olmasa yol versin. Alqışlar zəif idi ha, mənə elə gəldi. Bu olmuş ya. Təşəkkür edirəm. Selamünaleyküm, hepinizi hoş gördük, hepinizi salamlayıram. Xeyirli uğurlu olsun Ramil ve onun komandası. Gürültülü gelsin alkışlar, zəhmət olsun. Çox sağ olun, var olasın. Sən ümumiyyətlə bundan da böyük məkanlara layiqsən. İnşallah o da olacaq. Əziz dostlar, rəqs mədəniyyətdir, rəqs incəsənətdir, rəqs estetikadır. Rəqs eləmək, rəqsə cəlb eləmək dünyanın ən gözəl işlərindən sayılır. Çünki heç bir zərərli iş yoxdur burada. Əksinə insan sağlamlığı üçün xeyirli işdir. Odur ki, cəmiyyətimizdə belə dostlarımızın, Ramil kimi dostlarımızın olmağı çox böyük üstünlükdür. Dostlar üçün gəlsin. Təbriklər. Alkışlar gelsin. Bir var tebrikler dostlar. Var olun, hayırlı olsun kardeşim. İnşallah toyunda görüşürüz. Bu alkışlarla rahmet söylüyorum. Var olun. Çok sağ olun. O patlaya bilər. Müğayət olun. Hə, dostlar. Bildiyiniz kimi, bax elə bu gözəl zalın, gözəl rəqqas dostlarımızın bugünkü əziyyətini siz yandırın. Siz yandırın. Bugünkü əziyyətinin ən gözəl, ən dəqiqəli saatlarından biri də bax elə bu gözəl tortdur. Mən rica edirəm, necə deyərlər, müştərimiz bol olsun, tələbələrimiz bol olsun, çoxlu pul gəlsin. O deyil. Budur, bax bu. 4 nəfərdən bıçaq kəsmirik, yəni bilirsiniz də. Bax da özün bilərsən. Bir alqışlayaq, bax bu iki günü. Bir-bir gözəl ailə seçkiliyi olacaq. Ona görə option deyirəm ki, gürültülü alqışlayasınız. Yəni Allah verən canı səndən ala bilmir, ona görə eybi yox. Dördünüz də zəhmət olmasa, dördünüz də. 1, 2, eşitmirəm. 3. Eşq olsa deyirəm, bir qəşəng musiqi gəlsin, DJ. Başına dönün, buradasan. Hə, dolma yemirsin, tortdur, tort, dolma deyil, tortdur. Bir qəşəng musiqi gəlsin. Yəni, fikir bilmirsə, cavandılar hələ, yəni onu niyə? Mən digər qardaşları da, yəni Ramilin səhifəsində də izləyirəm.